Çar məlumə kaşlokunu uğrayıb da. Gəldi sən bu evində, bu boyda kaşloku itirdik. Kaşlok səndən çıxa ya. O başını soğan kimi əzərəm. Google-da kaşlok uğrusu yazım, sənin şəklin çıx deyə buna bax. Böyük hərflə yaz onu. Üzümə durmayı hamının xəbəri var. Mənim arvadım uğru deyil. Məndən niyə şübhələnirsiniz? Heç ki səndən şübhələnmir. O nə idi? Ay, heç nə, sözümü deyinə. Deyirəm, o nə idi? Mən heç kaşlok uğrusunu oxşayıram. O kimi heç kim tərpənməsin. Serialın baş sponsoru Min Bərəkət Halal Neymət. Xalxın evi, bazar günü 19:55-də Xəzərdə.